izleyiciler, her vaxtınız xeyir. Xəbərmin YouTube kanalından her birinizi salamlayıram. Videomuzu maksimum beğenip kanala abone olun. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin tapşırığına uyğun olarak Türkiyə Respublikasında baş vermiş güclü zəlzələnin fəsadlarının aradan kaldırılması məqsədilə Fövqəladə Hallar Nazirliyinin yardımlarından ibarət növbəti təyyarə qardaş ölkəyə yola düşüb. Sferaz xəbər verir ki, Heydər Əliyev Beynəlxalq Aeroportundan Türkiyənin Adana şəhərinin istiqamət olan təyyarə ilə dağıntılardan ziyan çəkmiş insanların yerləşdirilməsi üçün çadırlar, ədyal və qızdırıcılar, habilə mobil səhra hospitalı üçün 3 ədəd kontneyner yola salınıb.